mürajiyatçı arasından seçilmiş 200 iştirakçı, kariyera məsləhətçiləri, təhsil ekspertləri, top menedjerlər, insan resursları mütəxəssisləri, koçlar və mentorlar yenidən bir arada. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyinin təşkilatçılığı ilə ikinci dəfə Azərbaycan Karyera İnkişaf Forumu keçirilib. Forumda Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Elm və Təhsil Naziri Emin Əmrullayev, Gənclər və İdman Naziri Fərid Qayıbov, Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri Məlik Abbaszadə, millət vəkilləri, dövlət və özəl qurumların nümayəndələri, kariyera məsləhətçiləri, yerli və xarici spikerlər, insan resursları mütəxəssisləri, top menedjerlər, təhsil ekspertləri, inkişaf mentorları iştirak ediblər. Çox sağ olun, biz əmək bazarına olan yolu üç adımda görürdük, amma siz deyirsiniz ki, ondan əvvəl daha bir vacib adım var. O demək ki, əmək bazarına gəliş yolu daha uzundur. Gələcəyə hazır ol devizi ilə keçirilən forumun məqsədi əmək bazarında olan aktual problemlərin həlli istiqamətində peşəkar müzakirələr aparmaq, yerli trendlər və çağırışlar barədə məlumatlılığı artırmaq, kariyera planlaması istiqamətində düzgün nəticə çıxarmağa imkan yaratmaqdır. Peşə yönümü məsləhət xidməti sahəsində bir sıra yeni layihələrin, platformaların önəmi diqqətə çatdırılıb. Peşə yönümü məsləhət xidməti və kariyera planlamasının rolunun artırılması istiqamətində işlərin davam etdirildiyi bildirilib. Tədbirin keçirilməsində əsas məqsəd cəmiyyətin diqqətini təhsil sisteminə girişdə daha ondan öncəki addım olaraq düzgün kariyera seçiminin həyata keçirilməsi, daha sonra düzgün seçilmiş kariyeranın təhsil sistemində ən yaxşı şəkildə mənimsənilməsi və bundan sonra əmək bazarına düzgün şəkildə giriş edilməsidir. Burada da bizim yenə də mahiyyət ondan ibarətdir ki, gənclər əmək bazarına daha hazırlıqlı olsun, gənclər əmək bazarına çağırışları ilə tanış olsun, gənclər əmək bazarının tələblərini indidən bilmiş olsunlar və öz bilik və bacarıqlarını məhz bu istiqamətdə istifadə edə bilsinlər. Vacib məqamlar əlbəttə ki, təhsil sistemlə bağlı olan məsələlər idi. Düşünürəm ki, çox önəmli tezislər səsləndirildi və yenə də qeyd olunduğu kimi biz əmək bazarını üçüncü addım görürük və bu ikinci addım təhsil sisteminin burada rolu çox böyükdür və elə forumun keçirmə məqsədlərindən biri də qurumlar arası məqsədlərin, qurumlar arası inteqrasiyanın, qurumlar arası fəaliyyətin birləşdirilməsidir. Ona görə suala konkret cavab olaraq düşünürəm ki, Təhsil Nazirliyinin buradakı mövqeyi çox önəmlidir. Məşğulluq xidmətləri sahəsində innovativ həllərin tətbiqi və rəqəmsallaşdırma işlərindən bəhs olunub. Bu ilin may ayında əmək və məşğulluq sahəsində islahatların yeni mühüm mərhələsinə keçidi təmin edən əmək və məşğulluq alt sisteminin istifadəyə verildiyi qeyd olunub. Forumda Türkiyə, Amerika, İtaliya, Macaristan eləcə də yerli spikerlər iştirak ediblər. Spikerlər tərəfindən kariyera mərkəzlərinin yaratdığı fürsətlər, peşəkar kariyera mühitində yeni çağırışlar, iş mühitində davamlı inkişafı necə təmin etməli adlı 3 panel üzrə peşəkar zəmində müzakirələr aparılıb. Artıq bu məsələlər belə geniş müzakirəyə qorulubdur. Bu çox vacibdir. Çünki müzakirə olmadan da düzgün yollarını da tapmaq daha tez imkan yaradır.